Akşamınız xeyir olsun. Günlər öncə başladı. Gün ərzində ölkədə və təbii ki dünyada baş verən hadisələrə nəzər salacağıq. Saytlar hansı xəbərləri manşetə çıxardı? Bütün bunlardan xəbəriniz olacaq. Eyni zamanda araşdırmaları da təqdim edəcəyik. Əvvəlcə anonsları izləyək. Türkiyədə bir günlük matəm elan olundu. Ölkəmizdə təhlükəsizlik tədbirləri artırıldı. Kirayəyə götürülən geyimlər xüsusilə də gəlinliklərin yarada biləcəyi təhlükə. Ağır atletlərin Rio-ya yolu bağlandı. Şaqqallar yaşlı kişiyə hücum etdi. Bu sizə təqdim edəcəyimiz xəbərlərin bir qismi idi. Bütün bunlar haqqında bir qədər sonra məlumat verəcəyik. Əslində, bugün saytlarda daha çox yer alan xəbər elə Türkiyədə, qardaş ölkədə baş verən terror hadisəsi idi. Və bununla bağlı da qeyd eləmək istəyirəm ki, reportajda bir çox saytlarda yer almışdı, amma reportajdan bir məlumatı diqqətinizə çatdırım. Türkiyədə bir günlük matəm elan olunub deyə başlıq yerləşdirilib İstanbulun Atatürk Havalimanında. Törədilən terror hadisəsinə görə bu matəm günü elan olunub və qeyd edeyim ki, bu faciə nəticəsində 41 nəfər dünyasını dəyişib, 239 nəfər isə yaralanıb. Ölən və yaralananların sayının artacağı da istisna edilmir. Çox acılı bir xəbərdir. Elə bu faciə ilə əlaqədar olaraq Şəkidə keçirilən İpək yolu, 7-ci Beynəlxalq İpək Yolu Musiqi Festivalında da ölənlərin xatirəsi bir dəqiqəli sükutla yad edilib, görüntüləri təqdim edək sizə. Türk qardaş ölkədə dəhşətli qəddar terror aktı törədilib. Və bu terror aktının nəticəsində 41 şəhidimiz yenə də gedib və 250 yaralı var. Sizdən xahiş edirəm onların əziz xatirəsi olaraq bir dəqiqəyə sükut. Təşəkkür edirəm. Allah rəhmət eləsin. Allah rəhmət eləsin. Harda olmazlığından asılı olmayaraq terroru biz də lənətləyirik və çox təəssüf ki, Türkiyədə bu cür hallar daha sıx-sıx yaşanır. Və davam edirik digər məlumatlarla. APAZ-ın bir məlumatını diqqətinizə çatdırım. Azərbaycan, Amerika Birləşmiş Ştatlarının Ermənistandakı keçmiş səfirinin adını arzuolunmaz şəxslər siyahısına salacaq. Amerika Birləşmiş Ştatlarının Ermənistanda keçmiş səfiri John Evans Azərbaycanın Ermənistan tərəfindən işğal olunmuş ərazilərinə qeyri-qanuni səfəri növbəti təxribat əməllidir. Bu barədə açıqlamada Azərbaycan Xarici İşlər Nazirliyinin mətbuat xidmətinin rəhbəri Hikmət Hacıyev bildirib. Onun sözlərinə görə Evans Amerika Birləşmiş Ştatları erməni lobbisinin diktəsi altında və müəyyən maliyyə maraqları müqabilində bu qərəzli addımı ilə xüsusilə indiki həssas dövrdə qəsdən vəziyyətin gərginləşməsində cəhd göstərib və burada bir çox məlumatlar da qeyd olunub və qeyri peşəkarlığa yol verdiyi xidməti qüsurlarına görə vaxtından əvvəl səfirin vəzifəsinə xitam verilmişdi. Bütün bunlar haqqında Hikmət Hacıyev açıqlama verib, daxil olub daha ətraflı məlumatı əldə edə bilərsiniz. Milazda isə başqa bir xəbər yer alıb, Azərbaycanın hava limanlarında və dəmir yollarında təhlükəsizlik gücləndirilib deyə bir xəbər yer alıb. Bununla bağlı da Azərbaycan Dəmir Yolları Qapalı Səhmdar Cəmiyyətinin mətbuat xidmətinin rəhbəri Nadir Əzməmmədov rəhbər bildirib və qeyd edib ki, rəhbərlik qatarların dəmir yolları, vağzalları və dəmir yolları körpüləri ərazisində nəzarətin gücləndirilməsi ilə bağlı qərar qəbul edilib. Eyni zamanda
Azərbaycanın hava limanlarında təhlükəsizlik tədbirləri gücləndirilib. Bugün saat 8:45-də Bakıdan İstanbula uçuşlar həyata keçirilib. Həmin reis cədvələ uyğun olaraq bugün saat 23:20-də geri qayıdacaq. Burada eyni zamanda dünən İstanbuldan Bakıya yola düşməli olan reisin 23:30-da Atatürk Hava Limanından çıxmalı idi. İstanbulda Atatürk Beynəlxalq Hava Limanında baş verən terror hadisəsi ilə əlaqədar həmin reis də yubanıb. İlkin məlumata görə adı çəkilən reis bugün saat 13:00-da Bakıya geri qayıdıb və burada digər məlumatlar da var. Daxil olub məlumatları əldə edə bilərsiniz. Azvirjında isə Dünya Mediası Asan Xidmət İndeksindən yazdı deyə bir xəbər yer alıb. Dünyanın nüfuzlu xəbər agentlikləri, o cümlədən NBC Right Now, Fox TV, New York Business Journal, Daily Times, Daily News, The Sun, Yahoo News, Azərbaycan Respublikası Prezidenti İlham Əliyevin 2016-cı il 9 iyun tarixli fərmanı ilə qəbul edilən Asan Xidmət İndeksi barədə geniş məlumat dərc ediblər və məqalənin hədəflədiyi oxucu sayı isə nə az nə çox 190 milyondan çoxdur. Məqalədə elə qeyd olunub ki, dövlət xidmətlərinin göstərilməsi, keyfiyyətinin obyektiv meyarları əsasında qiymətləndirilməsi, onların keyfiyyətinin artırılması və inkişafı üçün vacib mexanizmlər hesab olunur. Anazda isə nazirlərin iyul ayı üçün qəbul cədvəli açıqlanıb, həmin cədvəli sizə təqdim edəcəyik. Mərkəzi İcra Hakimiyyəti orqanları rəhbərlərinin 2016-cı ilin iyul ayı üçün şəhər və rayonlarda vətəndaşların qəbulu cədvəli açıqlanıb və burada daxil olaraq anınızdan hansı nazir harada qəbul keçirəcək, nə vaxt qəbul keçirəcək daha ətraflı məlumatları əldə edə bilərsiniz. Reportajda isə Azərbaycanda qeyri-neft məhsullarının ixracı 40% azalıb, belə bir xəbər yer alıb. Cari ilin yanvar-aprel ayları ərzində Azərbaycanda qeyri-neft ixracı 334,7 milyon Amerika Birləşmiş Ştatları dolları təşkil edib və statistikaya əsasən bu da ötən ilin yanvar-aprel aylarına nisbətən müqayisəli qiymətlərlə 39,5% azdır. Burada digər statistik rəqəmlər də qeyd olunub, maraqlı olsa daxil olub reportajdan məlumatı əldə edə bilərsiniz. İndi isə sizə bir sujet təqdim edəcəyik. Bu sujetdə elə bizə daxil olan müraciətlər əsasında araşdırmışıq. Çünki bilirsiniz, bizim əsas missiyamız elə sizin narahat edən məsələlər, sizin narahat edən problemlərdən xəbər verməkdir. Bunun üçün bizim Facebook səhifələrimiz var. Murad Həşimov və Sevda Rəsul qızı. Düzdür, indi Murad hazırda İstanbuldadır. Bugün qayıtmalıdır. Baş verən hadisə ona da təşvişə salıb və sağ salamat gəlsin deyirik ona da və təbii ki ona da ünvanlaya bilərsiniz, baxmayaraq ki istirahətdə idi, amma o da bizim əməkdaşlarla əlaqəli saxlayır və ona yazılan müraciətləri bizə çatdırır, biz də həmin məsələləri araşdırırıq. Eyni zamanda günün ardınca hashtag ilə yaza bilərsiniz və təbii ki qaynar xəttimiz 052-271-65-84 nömrəsində ixtiyarınızdadır. Günün istənilən vaxtı zəng edib öz problemləriniz barədə məlumat verə bilərsiniz. İndi təqdim edəcəyimiz sujetdə isə gəlinliklərdən söhbət gedəcək. Əslində bu təkcə gəlinliklərə şamil olunmur, kirayə verilən bütün geyimlərdə bu problem yaşanır. Hansı fəsadlar yarada bilər, nələrə diqqət etmək lazımdır? Əslində bu geyimlərin təmizlənməsi prosesi necə aparılmalıdır? Bütün bunlardan xəbər verəcəyik. Ramazan ayının başa çatması ilə toy mövsümünə başlanılır. Toy günü gözəl görünmək hər bir qızın arzusudur və onu da bilirik ki, gözəlliyi ondur, doqquzu don. Elə bu səbəbdən toy olacaq xanımlar bir neçə ay əvvəldən gəlinlik axtarışına başlayır və elə hər problem də buradan başlayır. Çünki gəlinliklər çox baha qiymətə satışa çıxarıldığından bir gün üçün o qədər pul vermək istəyənlər barmaqla sayacaq qədərdir. Gəlinliklərin qiyməti parçanın keyfiyyətinə və dəbinə, hansı firmanın istehsalı olmasına, eləcə də üzərindəki işləmə daşqaşlara görə müəyyənləşir. Bundan əlavə paytaxt və rayonlara görə də qiymətlərdə dəyişikliklər var. Əhali isə seçimini cibinə uyğun edir. Puluna qənaət etmək istəyənlər isə üz tutur kirayə bazarına. Burada da qiymətlər gəlinliyin geyinilib geyinilməməsinə uyğun olaraq dəyişir. Nə qədər çox geyilsə, qiymət bir o qədər ucuzlaşır. Məsələn, Şəkidə qiymətlər 80-200 manat arasındadır. Satış qiymətləri 300 manatdan 1000 manata qədər satılır.
En çok arenda götürülür, kiraya verilir gəlin paltarları. Gəlin paltarların qiyməti 100 manat, 150 manat, 200 manat arendası təqribi. En çok 100-150 manatdır. Üst defa giyilən ardasa 80 manata düşür, ama tam təzə 150 manata. Kiraya verilən gəlinliklər əksəriyyət vaxt giyinilmiş olur. Bu da daha bir məsələni aktual edir. Toy paltarları gigiyenik cəhətdən tələbləri ödüyürmü? Mən özüm öz toyumda gəlinlik paltarını götürərkən təp-təzə götürdüm. Heç giyinilməmiş idi. Yəni orada qiymət fərqi var idi, giyinilmişlər də var idi. Amma ki giyinilmişləri yuyub sonra gəlin qızlara verirdilər də geyinməyə. Biz gəlinlik paltarı götürəndə təmiz olub, təzə olub amma. Mən işlənmiş paltar götürməmişəm. Fərq var. Bəzi yerlərdə görürsünüz ki, natəmiz, səliqəsizlik, qaşların olmamayı. Bunlar əlbəttə alıcının özündən asılıdır. Oğlumun xeyir işiydi, götürmüşük. Yox, belə təzə olub, təzə götürmüşük. Yox, təzə idi də, bildiyi təzə idi, götürmüşük. Qızımın toyunda götürmüşəm. Bir dəfə təzə götürmüşəm, bir dəfə də geyilmiş, bir dəfə götürmüşəm. Gördüm təmizdir də, boyunu boğazı təmizdir, im vermir, belə bildim ki təmiz paltardır. Satıcılar isə bildirir ki, geyimlər vaxtaşırı təmizlənir, bütün lazımi tədbirlər görülür. Biz çox giyinilmişləri işlətmirik, ehtiyac olmur çox giyinilmişlər, tez-tez təzələyirik donlarımızı. Təmizliyi də ximi diski də təmizlədirik, tərtəmiz olur bizim donlarımız. Yəni, heç vaxt klientlər narazı getmir burada. Təmizliyini bizim paltar təmizləyən var, o yuyur, təmizləyir. Hər dəfə biz əldən gələn paltarları yudururuq, təmizlədirik. Türkiyədən biz paraşoklar gətiririk, cürbəcür. Hamısı yuyulur, təmizlənir, sonra verilir. Zəmanəti biz, əlbəttə biz cavabdeyik ona. Hər bir paltar hansı müştəri ki apardı onu, onunla qayıdıb gələndən sonra mütləq o təmizləyici gedir təmizlənməyə, bəlməyən yücü vasitələrinə, özdə ən yaxşı yücü vasitələrinə ki, o ax paltarların o beyazlığını saxlaya bilsin. Kimyəvi təmizliyə verilmədən təkrar kirayəyə verilən geyimlər, eləcə də gəlinliklər isə dəri xəstəliklərinə səbəb ola bilər. Ümumiyyətlə, təkrarən giyinilən paltar alergodermatit verə bilər. Birinci, dəridə iltab əmələ gəlir. İltabda qızartısı əmələ gəlir, şişməsi, müəyyən qədər ağır fəsadlar verəndə yara əmələ gətirə bilər, erozivlər əmələ gətirə bilər. Bu da onu deməyə əsas verir ki, istər gəlinliklər, istərsə də kirayəyə verilən digər geyimlərdən istifadə edərkən diqqətli olmaq lazımdır. Təmizliyə riayət olunmalıdır, eləməlidirlər. Onu satan sahib kimyəvi dezinfeksiyası olmalıdır, ütülənmə qaydaları olmalıdır. Yəni, ütülənmə termiki dezinfeksiya. Onlar olmasa, əlbət ki, belə fəsadlar verə bilər. Geyim almaq üçün xərcləməyə qıymadığınız pullarınızı sağlamlığınıza qovuşmaq üçün sərf edə bilərsiniz. Təbii ki, dəbli və gözəl görünmək yaxşıdır, amma sağlamlığımızdan önəmli deyil. Başı sağlıqdır. Bu məsələ ilə bağlı Respublika Gigiyena və Epidemiologiya Mərkəzinin şöbə müdiri Ziyəddin Kazımovla da bir qədər sonra telefon əlaqəsi saxlayacağıq. İndi əməkdaşlarımız çalışırlar, əlaqə yaratsınlar. Amma bu müddət ərzində istəyirəm sizə məlumatları diqqətinizə çatdırım. Azvision Az'ın bir xəbərini diqqətimizi çəkib və buna görə istəyirik sizə də çatdıraq bu xəbəri. 1621 müəllimdən yalnız 243-ü imtihandan keçə bilib belə bir xəbər yer alıb. Respublikanın ümumtəhsil müəssisələrində və peşə liseylərində müddətsiz müqavilə ilə işləyən müəllimlərin iş yerini bir rayondan digərinə dəyişdirilməsi üzrə müsabiqə çərçivəsində test imtihanları və müsahibə mərhələsi başa çatıb. Təhsil Nazirliyindən verilən açıqlamada bildirilib ki, müsabiqədə iştirak etmək üçün müraciət edən şəxslərdən 2107 nəfəri test imtihanı mərhələsinə dəvət olunub, onlardan 1621 nəfəri
imtihanda iştirak ediblər. 345 nəfəri növbəti mərhələyə keçib. Müsahibə mərhələsinə dəvət olunan 345 nəfərdən 297-si müsahibədə iştirak edib. Onlardan da 243 nəfəri iş yerini dəyişmək hüququ qazanıblar. Müsahibə mərhələsinin nəticələri hər bir namizədin şəxsi səhifəsində yerləşdiriləcək. Reportajda isə hazırda Azərbaycanda böyrək köçürülməsi üçün 300-ə yaxın xəstə növbə gözləyir. Belə bir xəbər yer alıb. Bir saylı klinik tibbi mərkəzdə böyrək çatışmazlığı xəstəliyindən əziyyət çəkən 443 xəstə dializ alır. Bunu Mərkəzi Hemodializ Şöbəsinin müdiri Mir Həşim Cəlalov deyib. O həmçinin qeyd edib ki, Azərbaycanda 2003-cü ilədə dializ tətbiq olunması zamanı ciddi problemlər olub. Lakin bugün ölkədə Səhiyyə Nazirliyinin göstərişinə əsasən hemodializli xəstələri 70 adda dərmanla təmin olunur və eyni zamanda bu məsələ ilə bağlı Respublika Klinik Uroloji Xəstəxanasının hemodializ şöbəsinin müdiri Fariz Babayev də açıqlama verib, o da qeyd edib ki, bu ilin yanvar ayının 1-dən bu günə kimi 600-ə yaxın xəstə qeydiyyata alınıb və hemodializ alan xəstələrin 37% kişi, 43% isə qadınlardır. Azərbaycanda böyrək çatışmazlığı ilə bağlı ən böyük problem isə donor məsələsidir. Açıqlamada qeyd olunub ki, hazırda ölkədə ancaq qohumlarından böyrək köçürmələri həyata keçirilir. Xəstələr daha çox canlı donor və qohumlarının, eləcə də ailə üzvlərinin böyrəklərinin köçürülməsi üçün növbəyə dayanırlar. Hazırda böyrək köçürülməsi üçün 300-ə yaxın xəstə növbə gözləyir. Və artıq bizim telefon əlaqəmiz yaranıb, bildirirlər. Bizi xəttdə gözləyir Ziyəddin Kazımov, Respublika Gigiyena və Epidemiologiya Mərkəzinin şöbə müdiri. Axşamınız xeyir, Ziyəddin müəllim. Axşamınız xeyir. Ziyəddin müəllim, bilmirəm, sujetdə izlədiyiniz ya yox, bu kirayə götürülən paltarlar, xüsusilə də kirayə verilən gəlinliklərlə bağlıdır bizim verəcəyimiz suallar. Onların təmizliyinə necə nəzarət olunur ümumiyyətlə? Ümumiyyətlə bilirsiniz, yəni bu ikincili geyim əşyalarıdır. Yəni əgər bir vətəndaş istifadə edirsə, təkrar olan digər bir vətəndaş istifadə edirsə, bu yəni ikincili istifadə olan deməli geyim əşyalarıdır. Bunlar mütləq istifadə olunduqdan sonra icarə yerlərinə qaytarılarkən mütləq təmizlənməlidir, yuyulmalıdır, dezinfeksiya olmalıdır və bu işə də birbaşa müəssisənin rəhbərliyi qəbul edərkən həmin paltarlara diqqətli olmalıdır. Yəni həmin geyim əşyaları vasitəsilə yəni yolxucu xəstələrin, dəri xəstələrin yayılma ehtimalı ola bilər. Bəs ümumiyyətlə hardan gətirilir bu geyimlər? Yəni öz istehsalımızda yoxsa daha çox yəni bilmək istəyirəm ki, xaricdən alınan geyimlərdə buna ehtiyac olur yoxsa necə? Bilirsiniz, bəzən bunlar deməli fərdi formada haradasa tikilir və ticarət şəbəkələrinə verilir. Eyni zamanda xarici ölkələrdən gətirilir bunlar deməli. Qonşu ölkələrdən gətirilir və gətirilərkən bunlar müəyyən qədər bu məqsədlər üçün istifadə olunur. Ancaq lakin buna baxmayaraq, sər yerli istehsal olsun, sər xaricdən gətirilən, əgər ikincili istifadədirsə, ikincili əl istifadəsindədirsə, mütləq burada dediyim, belirtdiyim deməli gigiyenik rejimlər gözlənilməlidir. Yoxlamalar aparılır. Nəzarət necədir bu sahədə? Bu haqda da istəyirəm məlumat verəsiniz. Ümumiyyətlə bilirsiniz, yəni bizim tərəfimizdən Dövlət Sanitariya Xidməti Orqanı noyabr ayında belə yoxlamalar aparmır. Lakin buna baxmayaraq inzibati xatırlar məcəlləsində belə maddələr nəzərdə tutulur. Bir sualım da olacaq, çox maraqlıdır mənə. Əgər alıcılardan hər hansı bir nəfər bir xəstəlik aşkarlanarsa, həmin geyimlər sayəsində, hansı ki, ikinci dəfə bunu istifadə etdiyinə görə bu baş verib, onlar öz hüquqlarını necə müdafiə etməlidirlər? Öz hüquqlarını qorumaq üçün mütləq müvafiq dövlət orqanlarına müraciət etməlidirlər. Təşəkkür edirəm Ziyəddin müəllim, ətraflı məlumatınıza görə. Qeyd edəyim ki, bizimlə telefon bağlantısında Gigiyena və Epidemiologiya Mərkəzinin şöbə müdiri Ziyəddin Kazımov idi. İndi bizim fasiləmiz olacaq. Fasilədən sonra isə hadisə təqdim edəcək. İlham Məmmədzadə gün ərzində baş verən kriminal olaylardan xəbərdar edəcək bizi. Çünki bugün xəbərləri təqib etdikcə elə məlum olur ki, hər gün çox təəssüflər olsun ki, bu cür hallar baş verir və bu cür hallarında
Təbii ki, biz yenə də sizin diqqətinizə çatdırmalıyıq. Çünki günün ardınca da çalışırıq ki, biz gün ərzində əgər işiniz çox olubsa və ya istirahət etmişsinizsə, xəbərləri izləyə bilməmişsinizsə, biz sizə məhz buna görə gün ərzində baş verən hadisələrdən xəbərdar edəcəyik. Amma indi bir qısa fasiləmiz var. İzləyə, sonra buradayıq. Bölgə kitabxanalarında vəziyyət necədir? Hansı uğurlarımız var, hansı çatışmayan cəhətlərimiz var, bu haqda söhbət eləyəcəyik. İndiki gəncliyin ən çox istifadə etdiyi mobil telefonlardır. Bu müasir zamanəmizdə kitabın forması biraz dəyişibdir. Oxuyan var, amma yazan yoxdur. Cəmiyyətlə kitabxana arasında problem həmişə olubdur. Birinci ailədən başlamalıdır kitaba maraq. Texnologiya əsridir. Təbii. Və kitaba, kitabxanaya marağı da nəz texnologiyadan istifadə edərək yaratmaq lazımdır. Müasir dövrdə kitabxanalarda hər hansı bir kitabın olmaması problemi ümumiyyətcə yoxdur. Dost olan iki ustadan biri bu dostluğu daha da möhkəmlətmək üçün öz oğluna dostunun qızını alır. Bir gün gəlin evdəki baldızının hamilə olduğunu sezir və bunun necə baş verdiyini öyrənməyə çalışır. Bu nə daf? Kimdən düzəltmişsən bunu? Lakin qızın özünü öldürməsi bu müəmmanı sirr olaraq saxlayır. Bir dəfə təsadüfən gəlin öz çantasında baldızının özünü öldürməzdən əvvəl ona yazdığı məktubu tapır. Məktubda oxuduqlarından sarsılan gəlin də intihar etməyə cəhd edir. Bəs görəsən yazılmış məktub bütün bu hadisələrə səbəb olmuş cinayətkarı tutmağa kömək edəcəkmi? Bu məsələ çox ciddi araşdırılmalıdır. Daha ətraflı bu bazar. İzi itməyən cinayətlərin qeyrət ustası bölümündə. Əsil sevgi zaman tanımar. Nazlanmağın nə olduğunu bilirsən? Əlbəttə bilirəm. Onda niyə başa düşmürsən? Mən sadəcə qızımın gələcəyini düşünürəm. Siz onsuz da ayrılacaqsınız. İllər sonra hər şey yenidən başlayır. Sonuncu görüşümüzdən bəri bir çox şeylər dəyişdi. Sadəcə olaraq sən sevdiyimi demək, sənsiz yaşaya bilmədiyimi demək istəyirdim. Daxilindəki mən melodrama. İyunun 30-u, gecə saat 1-in yarısı. Bir elanda mən sizin diqqətinizə çatdırmaq istəyirəm. Baksel-dən bölgələrimiz üçün daha bir şad xəbər var. Baksel hədiyələrlə Qaxa qonaq gəlir bu dəfə. İyul ayının 2-si və 3-ü. Baksel öz tədbirləri ilə Qax rayonunda olacaq. Baksel-in tədbirlərinə ailəniz və dostlarınızla qatılaraq müxtəlif müsabiqələrdə iştirak edə bilərsiniz və ən əsası, əsas mükafat olan Baksel-in ilk smartfonunu qazana bilərsiniz. Üstəlik, burada siz Baksel-in bölgələrə özəl doğma cin tarifini xüsusi sərfəli şərtlərlə əldə edə bilərsiniz. Tədbir Qaxda şəhər parkında iyulun 2-si və 3-ü səhər saat 10-dan başlanaraq gün ərzində davam edəcək. Baksel digər rayonlarda da tezliklə qonaq gələcək. Baksel-i gözləyin. Və hazırda hadisə ilə əlaqə saxlayacaq, amma əvvəlcə hadisədən sonra günün ardınca da nələr olacaq, bir onlara nəzər salaq. Həmkarlar İttifaqı bizi istirahətə göndərə bilirmi? Azərbaycan Milli Elmlər Akademiyasına 12 instituta direktor təyin edildi. Çiməli üçün ideal gün. Bütün bunlardan xəbəriniz olacaq, amma hadisədən sonra indi bizi İlham Məmmədzadə gözləyir. Axşamınız xeyir, İlham. Salam, sevda, aqibətin xeyir. İlham, bugün nələr baş verib? Səndən eşidək. Sevda, bugünkü buraxılışımızı Kürdəmirdə qeydə alınan dəhşətli hadisə ilə başlayacaq. Mübahisə oğlun atasını öldürməsi ilə nəticələnib. Oğurladıqları qəniməti bölə bilmədilər və silaha əl atdılar. Bu haqda da məlumatımız var. Bakıda 13 milyon manat dəyərində olan narkotik maddə yandırılıb. Gəncə sakini isə Daşkəsəndə narkotik maddə ilə tutulub. Digər məlumatlarımız da olacaq, birazdan tam təfərrüatı ilə təqdim edəcəyik. Təşəkkür edirik İlham, buyurun, vaxt sizindir. Günün ardınca isə elə hadisədən sonra davam edəcəyik.
Bir də axşamınız xeyir. Kürdəmirdə ailə faciəsi yaşanıb, oğul atasının qatilinə çevrilib. Bakıda isə 25 yaşlı gənc bıçaqlanıb. Özü bunu etiraf etməsə də həkimlər xəsarətin bıçaqlanmadan qaynaqlandığını deyirlər. Kürdəmir rayonunda dəhşətli qətl hadisəsi törədilib. Rayon polis şöbəsindən verilən məlumata görə 33 yaşlı Mətləb Nizamov yaşadığı evdə ailə məişət münaqişəsi zəminində atası 61 yaşlı Əflatun Nizamovu bıçaqlayıb. Əflatun Nizamov aldığı xəsarət səbəbindən dünyasını dəyişib. Hadisəni törədən oğul polislər tərəfindən tutulub. Hələlik qətlin motivi bilinmir. Paytaxtın Nərimanov rayonunun Ələşrəf küçəsi 3 ünvanında yaşayan 25 yaşlı Tural Məmmədov da bıçaq xəsarətləri ilə xəstəxanaya gətirilib. Həkimlər Tural Məmmədov da bir bıçaq xəsarətinin olduğunu bildiriblər. Hadisə barədə Nərimanov polisi məlumatlandırılıb. Yaralı polis əməkdaşlarına məhəllədə gəzərkən yıxılaraq xəsarət aldığını deyib. Lakin həkimlər Tural Məmmədov da olan yaranın forma və xüsusiyyətinə görə bıçaqla vurulan zərbə nəticəsində aldığını bildiriblər. Hər iki faktla bağlı araşdırma aparılır. Göyçə rayon sakinləri arasında silahlı insident baş verib, bir nəfər xəsarət alıb. Hadisə Kürdəmir rayonunun Qarabucaq kəndi ərazisində baş verib. Göyçə rayonunun İncəkənd sakinləri Zaur Cabara və Namiq Hacıyev Qarabucaq kəndinə ov etməyə gediblər. Dostlar ov etdikdən sonra əldə etdikləri qəniməti bölə bilməyiblər və aralarında yaranan mübahisə zamanı Namiq Hacıyev ov tüfəngindən Zaur Cabarova atəş açıb. Qarın boşluğundan ağır xəsarət alan Zaur Cabarov Göyçə rayon mərkəzi xəstəxanasına çatdırılaraq əməliyyat edilib. Faktla bağlı Göyçə rayon prokurorluğu tərəfindən artıq araşdırmalara da başlanılıb. Bakıda daş karxanasında ölüm hadisəsi baş verib. Xəzər rayon polis idarəsindən verilən məlumata görə hadisə bugün Zirə qəsəbəsində qeydə alınıb. Orada fəhlə işləyən 49 yaşlı Məmməd Əsədov elektrik cərəyanı vurması nəticəsində ölüb. Faktla bağlı araşdırma aparılır. Elektrik cərəyanı paytaxtda daha bir nəfərin ölümünə səbəb olub. Xətai rayonunda 32 yaşlı Aleksandr Stalislav təhlükəsizlik qaydalarını pozaraq yüksək gərginlikli transformatora yaxınlaşır və bu zaman onu elektrik cərəyanı vurub. Fövqəladə Hallar Nazirliyinin xüsusi riskli xilas etmə xidmətinin xilas ediciləri hadisə yerinə cəlb olunaraq onun cəsədini transformatorun qoruyucu mühafizə zolağından çıxararaq adiyyat üzrə təhvil veriblər. Bakıda dənizdə batan 19 yaşlı şəxsin cəsədi isə tapılıb. Sabunçu rayonunda dənizdə sularda xilas etmə məntəqəsindən təxminən 700 metr məsafədə nəzarət olunmayan ərazidə batan Sahil Yusifzadənin axtarışları başa çatıb. Gəncin cəsədi xidmətin dalğıc xilas ediciləri tərəfindən batdığı yerdən tapılaraq sudan çıxarılıb və adiyyat üzrə təhvil verilib. Kür çayının Bərdə və Ağdaş rayonları arasında keçən hissəsində isə 2 nəfər suda batıb. Bərdə rayonunun Nəzirli kənd sakini 20 yaşlı Xəqani Behbudzadə Kürdə çimərkən boğulub. Ağdaşın Abad kənd sakini 29 yaşlı Roman Fətullayev də çayın rayon ərazisindən keçən hissəsində çimərkən batıb. Mingəçevir su anbarında isə batan şəxs xilas edilib. Dövlət sularda xilas etmə məntəqəsində Mingəçevir şəhərində bir nəfərin su anbarında çimərkən batmaq təhlükəsi ilə üzləşməsi barədə məlumat daxil olub. Dərhal Nazirliyin dalğıc xilas ediciləri vətəndaşı xilas edərək adiyyat üzrə təhvil veriblər. Sumqayıtda avtobusla minik maşının toqquşması ölümlə nəticələnib. Paytaxtda isə qəzaya rəvac verən yolda qazılan kanal olub. Xoşbəxtlikdən bu dəfə sürücü ölümün pəncəsindən qurtula bilib. Gəncə, Şəki və Qaxda baş verən qəzalarda isə 3 az yaşlı xəsarət alıb. Təfərrüatlar qarşıdakı sujetdə. Sumqayıtda ölümlə nəticələnən yol nəqliyyat hadisəsi baş verib. Şəhərin Sülh küçəsində Ramil Tahirov idarə etdiyi Hyundai markalı avtomobillə şəhər sakini Şəmsəddin Nəcəfovun sükan arxasında olduğu 3 saylı xətt üzrə idarə etdiyi Isuzu markalı avtomobillər toqquşub. Nəticədə Ramil Tahirov və sərnişinlərindən Əzizə Əzimova hadisə yerində ölüb. Digər iki sərnişin isə xəstəxanaya yerləşdirilib. Gəncənin Cavadxan qəsəbəsinə gedən yolda da qəza qeydə alınıb. VAZ-21099 ilə QAZ-31 markalı avtomobilin toqquşması nəticəsində maşınlardan birində olan 2 yaşlı Ayşən Məmmədova xəsarət alıb. Uşaq dərhal Gəncə şəhər təcili tibbi yardım xəstəxanasına yerləşdirilib. Ona kəllə beyin travması diaqnozu qoyulub. Vəziyyətinin orta ağır olduğu bildirilir. Qəzalar paytaxtdan da yan keçməyib. Suraxanı rayonunda avtomobil kanala düşüb. Hadisə Hövsan yolunda qeydə alınıb. 28 yaşlı Elvin Məmmədov idarə etdiyi Daewoo markalı avtomobili ilə yolda qazılan kanala düşüb. Xəsarət alan sürücü özü avtomobildən çıxa bilib. Hadisə yerinə ağır texnika cəlb edilib və avtomobil kanaldan çıxarılıb. Hadisə şahidlərinin sözlərinə görə təmir aparılan yolda kanalın qazılması barədə xəbərdar edici nişan olmayıb. Qardaş, buradan görsəndə zınaqda orada heç bir şey yoxdur. İşığı da biz maşın düşəndən sonra bu işığı yandırıb. Bir dənə işıqsad yoxdur, heç bir şey yoxdur. Biz bura düşəndən sonra hələ 3-4 dənə maşını alava gəlmiş. Gəlirdi bu yan tərəfə. 3 küləş, siqnal, miqat, qışqırmanın, haqqı ilə ondan sonra ancaq saxlamışım maşını ağabı.
Gelsinler bir tane oraya sığmasa bir tane şılak banına ya bir tane kırmızı kuyu neyse bir tutsunlar. Şoförde durma apardı alındı bir tane kırmızı kuyu çıkıyor ancak dalında calan var. Yani sen bir, bu boyda Çin değilsin sen burada o ışığı uyandırmışsın. Ne tane suratını alıp yani bir 50'de 40'de nerede de ne suratını alıp sen alıp şu bu. Şəkinin Baş Zəyzid kəndi ərazisində isə piyada vurma hadisəsi qeydə alınıb. Kənd sakini 43 yaşlı İlham Məmmədov idarə etdiyi VAZ-2101 markalı avtomobillə yolu keçmək istəyən 11 yaşlı Ramiz Kərimovu vurub. Müxtəlif dərəcəli bədən xəsarətləri alan uşaq Şəki rayon mərkəzi xəstəxanasına aparılıb. Xəstəxanadan verilən məlumata görə Kərimov ağır kəllə beyin və qarının küt travması xəsarətləri ilə travmatik şoka düşüb. Reanimasiya şöbəsinə yerləşdirilən yaralının vəziyyəti ağırdır. Analoji hadisə Qaxın Tasmalı kəndində də qeydə alınıb. Güllük kənd sakini 26 yaşlı Akşın Şərifov idarə etdiyi Ford markalı avtomobillə hərəkətdə olarkən kənd daxilində yolu keçmək istəyən 7 yaşlı Rizvan Yasibbəylini vurub. Uşaq sürücünün və kənd sakinlərinin köməyi ilə Qax rayon mərkəzi xəstəxanasına aparılıb. Dərhal ilk yardım göstərilib, həyatı üçün təhlükə yoxdur. Artıq bütün faktlarla bağlı Baş Dövlət Yol Polis İdarəsinin istintaq və təhqiqat bölməsində araşdırma aparılır. Xaçmazda günün günorta çağında çaqqallar kənd sakininə hücum edib. Hadisə rayonun Niyazabad kəndində qeyd alınıb. 77 yaşlı kənd sakini canını yırtıcıların əlindən güclə qurtara bilib. Xaçmaz rayonunun Niyazabad kənd sakini 77 yaşlı Qızbəs İmaməliyeva yırtıcıların hücumuna məruz qalıb. Günorta saatlarında həyətdə cücələri yemləyən qadına çaqqal sürüsü hücum edib. Həyətdə səsküyə çıxan Qızbəs İmaməliyevanın gəlini dəhşətli mənzərənin şahidi olub. Balalı toyuqdur, cücələrlə istəyib ki, açsın, ipini açsın, arxadan hücum eləyib, yaralayıb. Gündüz 11-12 arasında körpə uşaqlar həyətdə, daha uşaqları götürmüş həyətdən. Zərər çəkən təcili Xaçmaz rayon mərkəzi xəstəxanasına çatdırılıb. Yaralının üzərində bir saatdan çox əməliyyat aparılıb. Sifətin və sağ saydın parçalayıblar. Biz həmin xəstənin üzərində bir saat yarımlıq əməliyyat apardıq. Yaralarını tikdik, plastik operasiya elədik. Hal-hazırda xəstə palatada yatıbdır. Vəziyyəti nisbətən kafidir. Ümumiyyətlə, son vaxtlar Xaçmaz rayonunda vəhşi heyvanların insana hücumu faktlarına tez-tez rast gəlinir. Bu il ərzində eyni diaqnozla Xaçmaz rayon mərkəzi xəstəxanasına bir neçə dəfə müraciət olunub. Məlumat üçün bildirək ki, çaqqalların il boyu ovlanmasına icazə verilir. İsmayıllıda yaylağa köç edən qoyunları avtomobil vurub ki, avtomobilin qoyunlara vurması nəticəsində 100-ə yaxın xırda buynuzlu heyvan tələf olub. İsmayıllı Qaraməryəm yolunun 12-ci kilometrliyində Hapıtlı kənd ərazisindən keçən hissəsində qoyun sürüsünün təlafatı ilə nəticələnən yol qəzası olub. Yadigar Səfərovun idarə etdiyi KAMAZ markalı yük avtomobilinin qoyun sürüsünə çırpılması nəticəsində 80-dən çox xırda buynuzlu heyvan tələf olub. Sürücünün sözlərinə görə axşam saatları olduğundan yolda qoyunlar qəfildən qarşısına çıxıb və onları görməyib. 4:20 radəsində bu hadisə olub. Yəni mən burada heç bir işarə, heç bir yəni gözlə işarəsi olmayıb. Təxmini 50, yəni burada ağır maşındır. Bunu 50-dən yuxarı idarə eləmək mümkündür. Sürünün sahibi qoyunların qarşısını ala bilmədikləri üçün onların avtomobil yoluna çıxdığını bildirib. Sürü sahibinə 7000 manata yaxın ziyan dəyib. Səhər-səhər qoyunu sürürdük belə yaylağa, İsmailiyə. Oradan kamaz çıxdı üzbəri. Vurub heyvanların hamısı təhşdə də yaxın heyvanı tələf elədi. Həmin ərazidən 100 metr aralıda bir neçə dəqiqədən sonra oxşar hadisə baş verib. Ramiz Səfərovun idarə etdiyi Ford markalı avtomobil də qoyun sürüsünə çırpılıb. Nəticədə 17 baş heyvan tələf olub. Bazara gedirdim bəlkə. Getdiyim yerdə harca bir 50. Əslində qalanda burada sürət 90 olmalı. Mən harca gedərdim bir 50 gedərdim bəlkə. Getdiyim yerdə qoyun sürüsü. Heç bir işarəsi yox, heç bir təhlükəsizliyi yox. Sən də yolun ortasına çıxdı qarşıma. Bu da ki, qəzacı qaçılmaz idi. Hadisə yerinə polis və baytarlıq idarəsinin əməkdaşları cəlb olunub. Pakla bağlı araşdırmalar aparılır. Bakının Yasamal rayonunda oğurluq hadisəsi baş verib. Hadisə rayonu Murtaza Muxtarov küçəsi ev 179 mənzil 21 ünvanında qeyd alınıb. Həmin ünvanda kirayədə yaşayan xarici şirkətlərdən birində menecer işləyən Ukrayna vətəndaşı 34 yaşlı Andrey Lisyuniski 5000 ABŞ dolları uğurlanıb. Hadisə ilə bağlı Yasamal rayon polis idarəsinin əməliyyatçıları mənzilə baxış keçiriblər. Evdən barmaq izləri götürülüb. Hadisəni törətməkdə şübhəli bilinən Andrey Lisuniskinin evində qulluqçu işləyən Bakı şəhər sakini 32 yaşlı Lamiyə Əliyeva şübhəli şəxs ismində saxlanılaraq idarəyə gətirilib. Faktla bağlı araşdırma aparılır.
Bakıda dələduzluqda təqsirləndirilən şəxs saxlanılıb. İlqar İmamverdiyev baş mütəşəkkil cinayətkarlıqla mübarizə idarəsinin əməkdaşları tərəfindən tutulub. Onun barəsində Nərimanov rayon məhkəməsi tərəfindən həbs qəti imkan tədbiri seçilib. İmamverdiyev cinayət məcəlləsinin 178-ci, yəni dələduzluq maddəsinə əsasən ittiham olunur. O vətəndaşların çoxsaylı şikayətləri əsasında həbs edilib. Bakıda 400 kilogramdan artıq müxtəlif narkotik vasitə və psixotrop maddə məhv edilib. Narkomanlığa və narkotik vasitələrin qanunsuz dövriyyəsinə qarşı mübarizə üzrə Dövlət Komissiyasının işçi qrupunun təşkilatçılığı ilə 250 kilogram 885 gram marixuana, 78 kilogram 886 gram tiryək, 89 kilogram 211 gram heroin və s. narkotik və psixotrop maddə yandırılıb. Müsadirə edilən müxtəlif növ narkotik və psixotrop maddənin Qarabazarda ümumi dəyəri 13 milyon manat təşkil edir. Daşkəsən rayon polis şöbəsi əməkdaşlarının həyata keçirdikləri əməliyyat axtarış tədbirləri nəticəsində isə Gəncə şəhər sakini əvvəllər məhkum olunan Vüqar Həsənovdan 1 kilogram 865 gram marixuana götürülüb, fakt üzrə araşdırma aparılır. Bakıda mənzildə yanğın olub. Yasamal rayonunda vətəndaşa məxsus ümumi sahəsi 160 kvadrat metr olan 4 otaqlı mənzilin mətbəxində 6 kvadrat metr sahədə döşəmə yanıb. Yanğın zamanı 12 nəfər bina sakini yanğın söndürənlər tərəfindən təxliyə edilib. Mənzilin qalan hissəsi yanğından mühafizə olunub və yanğın söndürənlər tərəfindən söndürülüb. Şəmkirdə isə Şadlıq evində yanğın baş verib. Transformatorun elektrik qutusuna elektrik açarı kabelləri və yaxınlıqda olan Ceyhun Şadlıq evinin ümumi sahəsi 40 kvadrat metr olan tavların lambirindən ibarət tavanı 4 kvadrat sahədə yanıb. Şadlıq evinin qalan hissəsi yanğından mühafizə olunub. Faktlarla bağlı araşdırma aparılır. Respublikanın daxili işlər orqanları tərəfindən gün ərzində 67 cinayət faktı qeydə alınıb. Onların da 20-si istintaqla açılıb. Cinayət məcəlləsinin müxtəlif maddələri ilə axtarılan 24 nəfər tutularaq istintaq orqanlarına təhvil verilib. Ölkənin avtomobil yollarında 3 yol nəqliyyat hadisəsi baş verib, nəticədə 7 nəfər yaralanıb. Daxili işlər orqanları əməkdaşlarının həyata keçirdikləri əməliyyat axtarış tədbirləri nəticəsində narkotiklərlə bağlı 9 qanunsuz saxlanılan silah sursatla bağlı bir fakt müəyyən edilib. Cinayət törətdiklərinə görə 36 nəfər həbs olunub. Gün ərzində baş verən hadisə və kriminal xəbərlər barədə məlumatları isə daim aktiv olan 055-225-96-10 nömrəsinə zəng edərək də deyə bilərsiniz. Belə Sevda, mənim bugünlük satıracaqlarım bunlardan ibarət idi. Buyur, söz səndədir. Təşəkkür edirəm İlham, ətraflı məlumatınıza görə. Və günün ardınca da davam edir. Az öncə anonslarda qeyd etdik nələrdən xəbər verəcəyi. İndi isə ətraflı şəkildə istəyirəm diqqətinizə çatdırım həmin xəbərləri. Publika azla davam edəcəyi. Daha 3 lisenziya əlimizdən alındı. Belə bir xəbər yer alıb publika azda. Söhbət ağırlıq qaldırma üzrə Azərbaycan millisinin Rio Yay Olimpiya oyunlarına yollanmaq şansını itirməsindən gedir. Buna Beynəlxalq Ağırlıq Qaldırma Federasiyasının komandamızın bütün lisensiyalarını ləğv etməsi səbəb olub. Federasiya az öncə bir kişi həmçinin wildcard-da ümid etdiyimiz, lakin rəsmən almadığımız bir qadın idmançımızın vəsiqəsinin ləğv etməsindən gedir. Buna səbəb isə Ləxistanda keçirilən dünya çempionatı zamanı 6 ağırlıq qaldıran idmançılarımızın qanından götürülən analizin müsbət nəticə verməsidir. Bu məsələ ilə bağlı 2015-ci ildə dünya çempionatında topladığı xallar da millimizin hesabından silinib. Nəticədə 2 dünya çempionatının yekununa əsasən 135 xalla 16-cı yerdə olan komandamız 31-ci pilləyə inib. Və yığmamızın hesabından isə 86 xal çıxılıb. Bu da o deməkdir ki, ağırlıq qaldıranlarımızın Rio arzuları puç olub. Millimizin son 2 dünya çempionatındakı çıxışının nəticəsinə əsasən 4 lisensiya ilə olimpiyadaya yollanması gözlənirsə, yekunda bir atletimiz belə Braziliyaya yetməyəcək. Və digər bir xəbər isə trenddən olacaq. Azərbaycan Milli Elmlər Akademiyasının bəzi institutlarının direktorları vəzifələrinə təsdiqləndilər və akademiyanın bəzi institutlarının təsdiqlənən şəxslər 12 institutun belə deyim ki, direktorları təsdiqlənib. Burada adları da ayrı-ayrı qeyd olunub. Məsələn, Milli Elmlər Akademiyasının rəyasət heyətinin Nəsrəddin Tusi adına Şamaxı Astrofizika rəsətxanasında keçirilən səyyar iclasında aydınlıq gətirilib məsələyə və daxil olub kimin hansı instituta rəhbər təyin olunması ilə bağlı məlumatları əldə edə bilərsiniz.
İndi sizə bir sujet təqdim edəcəyik. Qızğın iş rejimindən sonra təbii ki, hər birimizin istirahətə ehtiyacı olur. Müəyyən planlar qururuq, ayrı-ayrı yerlərdə özümüzə istirahət üçün yerlər ayırdırıq. Amma bəzilərimizin xəbəri yoxdur ki, əslində istirahətimizi elə çalışdığımız müəssisədən də ödəyə bilərlər. Bunun üçün də elə Həmkarlar İttifaqı, eyni zamanda Sosial Müdafiə Fondu da yardımcı ola bilir bu işlərdə. Bir sıra məqamlara aydınlıq gətiriləcək, izləyək. İlin 11 ayını gərgin iş rejimində keçirən hər bir kəsin arzusudur ki, məzuniyyətə yollandığı 20-30 günü sanatoriya və ya istirahat güşələrində keçirməklə itirdiyi enerjini bərpa etsin. Bu hissəyi reallaşdırmaq üçün məcburi dövlət sosial sığortasına cəlb olunan istənilən vətəndaş tabeliyində olduğu idarə və ya müəssisənin həmkarlar ittifaqına müraciət etməlidir. Respublika ərazisində sanatoriyalar əsasən 3 istiqamətdə fəaliyyət göstərir. Sözü gedən ittifaq müraciət edən vətəndaşın istəyini müəyyən etdikdən sonra bu arzını reallaşdırır. Yollayışlar cürbəcür olur. Birinci yollayış, məsəl üçün, müalicəvi Respublikanın ərazisində. İkinci yollayış, gəzintilər olur ki, 4 gün, 10 gün, 15 gün Respublikanın ərazisində istirahət mərkəzlərinə gedir. Üçüncüsü isə odur ki, deməli, Həmkarlar Komitəsi və işçilərin xahişi ilə gəzinti turları təşkil olunur ki, bu da Respublikanın ərazisində, rayonu ərazisində hər hansı bir belə bir gəzintilər təşkil olunur. Lakin təəssüflər olsun ki, vətəndaşlar bəzən göndəriş vərəqəsini almaqda çətinliklərlə üzləşir. Bunun əsas səbəbi əksər işçilərin istirahətini yay mövsümündə etmək istəyidir. Belə olduqda isə Respublikamızın hər bir əhali qrupları üçün nəzərdə tutulmuş sanatoriya kurort mərkəzləri ilin hər fəslində öz qapılarını sakinlərin üzünə açsa da digər fəsillərdə boş qalır. Elə vaxt olur ki, il ərzində 10 işçimiz gedib müəyyən bir istirahət mərkəzlərində istirahət edir. Elə vaxt olur 4, yəni tələbat olan qədər biz yüksək səviyyəli hansı ki yollayışlə məşğul olan təşkilatlara biz özümüzün təşkilatlarına müraciət edirik və o təşkilatlar da bizə istənilən qədəri bizə yollayış göndərə bilir. Və elə vaxt olur ki, işçilər biz tələb edirik, yollayışı gətiririk, görürsən gedə bilmirlər. O da ki, bizim üstümüzdə qalır və qaytarırıq dala, o da biz biraz çətinlik çəkirik. Sanatoriyaların qiyməti Dövlət Sosial Müdafiə Fondu ilə Həmkarlar İttifaqı Konfederasiyasının birgə işləyib hazırladığı qaydalara əsasən müəyyənləşir. Məcburi dövlət sosial sığortasına cəlb olunan vətəndaşlar yalnız yollayışların dəyərinin 15%-ni ödəyir. Sosial sığortaya cəlb olunmayanlara isə yollayışın qiymətində 10% güzəşt edilir. Qalanı Həmkarlar İttifaqı xətti ilə Dövlət Sosial Müdafiə Fondundan ayrılmış vəsait hesabına ödənilir. Bu məsələni də araşdırmağımıza söz vermişdik və sözümüzə əməl etdik. Davam edirik. Sevin Yusaz'ın xəbərini diqqətinizə çatdırım. MTK Ağdaşdakı seçkilərə yekun vurdu. Belə bir xəbər yer alıb. Mərkəz Seçki Komissiyasının növbəti iclası keçirilib bugün və seçkilərin ümumi yekunlarına dair protokolun tərtibi məsələsi müzakirəyə çıxarılıb. Nəticəni də qeyd edeyim, çünki verilişimizin sonuna yaxınlaşırıq. Nəticəyə əsasən Milli Məclisə təkrar seçkilərdə bu dairədə Yeni Azərbaycan Partiyasının namizədi Cavid Osmanov deputat seçilib. Və axarazda isə Bakı nefti bahalaşdı, belə bir xəbər var. Dünya birjalarında neftin qiyməti bahalaşıb, Brent markalı xam neftin qiyməti 0,43 dollar artaraq 48,79, Azerlight markalı neftin bir barelinin qiyməti isə 0,76 dollar güclənərək 48,58 dollar təşkil edib. Aznyusazda isə dollar və avro bahalaşması ilə bağlı xəbər yer alıb. Azərbaycanda dolların məzənnəsi bahalaşıb. Bugünkü məzənniyə əsasən 1 dollar 1,10 mində 5363 manat təşkil edib. Avronun məzənnəsində də bahalaşma olub. Belə ki, hazırda 1 avro 1,10 mində 7004 manata dəyişdirilir. Və son olaraq hava haqqında məlumatı da diqqətinizə çatdırım. Modernazda bununla bağlı xəbər var. Sabah 39 dərəcə isti olacaq. Və Bakı və Abşeron yarımadasında hava şəraitinin əsasən yağmursuz keçəcəyi gözlənilir. Çimərliyə getmək istəyənlər üçün də burada rəqəmlər var. Bölgələrdə də
qeyd olunub ki, yağmursuz keçəcək. Gündüz saatlarında hava, amma axşam bəzi rayonlarda şimal-qərb küləyi əsəcək, şimşək çaxacaq, qısa müddətli yağış yağacaq. Belə bugünlük də bizə ayrılan vaxt yekunlaşdı. Və sabah təbii ki, yeni xəbərlərlə qarşınızda olacağıq. Son olaraq onu da xatırladım ki, sizin narahat edən məsələlər barədə mütləq bizə yaza bilərsiniz. Bunun üçün bizim Facebook səhifələrimiz, qaynar xəttimiz və təbii ki, günün ardınca heç də qıva. Gecəniz xeyrə qalsın.